Müğenni Roza Zərgərli, Arbi TV'de yayımlanan Söhbət Var verilişində qonaq olub. Biqaz xəbər verir ki, veriliş zamanı müğənni bir sıra açıqlamaları ilə gündəmə gəlib. Belə ki, sənətçi əvvəlcə onu qeyd edib ki, oğluna sentyabr ayında nişan edəcək. Daha sonra isə baldızı ilə münasibətlərindən danışıb. Yekə-yekə danışmağıma baxmayın. Olub ki, baldızım məni dar geyinməyə qoymayıb. Mən də geyinməmişəm. Hər bir baldız hansısa evin bir qızıdır. İnşallah sentyabrda oğlumu nişanlayıram. Gəlinimlə artıq mən rəfiqəyəm. Mənə ana deyir, oğlum qalıb qıraqda. Qızım deyir, ana, oğlum fikrini dəyişsə, sən bu qızı niyə eləyəcəksən? Hər bir qadın pis qaynana, pis baldız görübsə, o yaxşı olmalıdır. Yaxşı ola ola getsə, vallah pislər qalmaz. Bir də alma ağacını sevməlisən, çünki onun almasını yeyirsən.